Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərin mərkəzinə çox yaxın olan ərazidə 1.5 sotun içində 2 mərtəbəli, 4 otaqlı təmirli bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrinə yaxın sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə tutduram yenə ev Biləcərin mərkəzinə yaxın ərazidə yerləşir. Demək, bura həyət yəni sahəsidir, bura giriş darvazasıdır. Evin raşotkaları, qoşadaşları inşa edilir. 2 mərtəbəli, 4 otaqlı evdir. Keçən indi evin içi ilə tanış olağın. Həyətiyyəni yenidən qıraqdan belə çəkirəm. Maşınlıq həyəti, əlavədə oturmaq üçün əlavə yeri var. Daxil olur buradan evin içinə. Bura dəhliz səsidir. Hörmətli izləyicilər, YouTube-da Seçal Əmlak kanalına daxil olursunuz. Daxil olandan sonra videolar bölməsi var yuxarıda. Ona daxil olursunuz. Əlavədə orada həm bina evlərimizi, həm də həyət evlərimizi izləyə bilərsiniz. İstədiyiniz qiymətə evlərimiz var. Hər evlərində ümumiyyətlə baxanda kodlarına nəzarət eləyin, zəng eləyəndə. Bunu nəzərdə çatdırın bəri başdan. Demək, kombi sistemləri var. Hazır. Bura qladovkasıdır. Buradan sağ tərəfə birinci, burada zalıdır. Yəni qonaq otağıdır. Evin təmiri normal qaydadadır. Demək olar, heç təmirə ehtiyac yoxdur. Evin içində hal-hazırda yaşayış var. Ev demək olar, işıqlıdır. Yəni, həm də aboylarda, açıq aboylarda. Ev oturmuş neçə ilin evidir. Demək, buradan da mətbəxə daxil oluruq. Mətbəx mebelləri olduğu kimi evin üstündə qalır. Həmişə kombi sistemlərdir, olduğu kimi evin üstündə qalır. Burada pəncərəsi işıqlıdır, havalıdır. Gördüyünüz kimi evin də təmiri qaydadadır. Buradan da aşağıdakı sanuzeldir, yəni hamamla sanitar qovşağı ikisi bir yerdədir. Burada təmiri vəziyyətdədir. Keçən indi, hörmətli izləyicilər, yuxarıdakı otaqlarla tanış olağın. Hörmətli izləyicilər, əlavədə Instagram səhifəmiz və TikTok səhifəmiz Seçal Alt Xat Əmlak səhifəsini takib edirsiniz. Orada da evlərimizin sayını artıracaq. Demək, buradan çıxırıq yuxarıya, ikinci mərtəbəyə, dəhlizliyə. Demək, bura dəhliz səsidir, hörmətli izləyicilər. Demək, yuxarının biraz açığın deyim, kosmetik xərci ehtiyacı var. İngilvarı abo işlərdir, yəni elə çox xərcləri yoxdur. Burada sol tərəfdə bir yataq otağıdır. Pəncərəsi işıqlıdır, havalıdır. Bütün otaqlarına demək olar, işıq düşür. Bir yataq otağı da burada. Təxminə haradasa 14-15 kvadratlıq bir yataq otağıdır. Demək, dəhlizdən də buradan da sonunda burada da yenə bir uşaq otağıdır. Hörmətli izləyicilər, demək olar, bütün pəncərələri açıqdır. Hamısında işıq düşür, yəni havalanmaya uyğundur. Yəni, həmiz kvacinok bir evdir. Yeri də yaxşı yerdədir, mərkəzə yaxın ərazidədir. Hörmətli izləyicilər, bu evin qiyməti, start qiyməti 95 min start qiymətdir, amma real alıcı olsa, hörmətli izləyicilər, yəni hər evin, yenə deyirəm, hər qiymətə qoyurlar, sonda yəsi ilə bəllidir. Yəsi ilə birbaşa görüşdürəcək, yəsi ilə söhbət edəcəksiniz. Bunu nəzərdə çatdırım. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın. Abunə olan zaman da zınqırov adlı bildirim işarəsini cəmi bir dəfə aktiv edin ki, hər yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Yenə qeyd edirəm, evin start qiyməti 95 mindir. Allah ev olmayanlara da ev qismət eləsin, kimi asa Allah xeyrin versin.